Zabrat dairəsindən Üzü Məhəmmədli dairəsinə gedən yolda magistral yola yaxın, hər tərəfi də yaşayış olan yerdə. Həm evin, həm də torpağın kupçası olan belə bir gözəl həyət evimiz satışa çıxıb. Zəhmət olmasa videomuzu sona qədər izləyin. Evin bütün məlumatları videomuzun daxilində qeyd olunur. Az öncə də qeyd elədiyim kimi evin yerləşmə yeri Zabrat Məhəmmədli yoludur. Binalara çatmamış, yoldan da təxminən 300-400 metr məsafəsi var. 2 sot torpaq sahəsindədir. Yerdən 15-16 daş kürsüdə tikilib. 4 otaqlıdır və evin birinci mərtəbəsində də əlavə 3 dənə köməkçi otağı var. Evin ümumi sahəsi isə 100 kvadrat metrdir. Üzr istəyirəm, 200 kvadrat metrdir. Qazı, suyu, işığı daimidir, sayğaclarından hamısı qoyulub. Evin heç bir zabora bitişiyi yoxdur. Sağ tərəfdən də zabordan məsafə saxlanılaraq tikilib. Alt hissəsində belə bir gözəl qaraj hissəsi var. Evin həyəti də tam et daşlarından döşənilib. Həyətinə də, qarajına da maşın rahatlıqla daxil ola bilər. Gəlin keçək, evin daxili ilə də sizi tanış eləyim. Ev tam hazır girib yaşaya biləcəyiniz evdir. Mətbəx mebeli var, hamamın aksesuarları var. Kombisi də qoyulacaq. Otaqlarda bütün pərdələri də hamısı alınıb ev sahibi tərəfindən sizə hədiyyə olunacaq. Çardağa da girişi var. Evin ətraf hissəsini də göstərim. Hər bir tərəfi yaşayış olan yerlərdir. Evimiz dəhliz sistemlidir. Dəhlizindən də otaqlarına bölünür. Az öncə də qeyd elədiyim kimi hazırda kombi xətti çəkilib, amma aparatlar, kombinin radiatorları hamısı qoyulacaq. Dəhlizə daxil olduqda solda gəlir evimizin mətbəx hissəsi. Mətbəxdə həm yerdə kafel hissə var. Mebel arası kafelinə qədər hamısı döşənilib. Pəncərələrdə geniş şəbəkə pəncərələrdir. Sağda isə gəlir qonaq otağımız. Evin tikintisi zamanı ən yüksək və keyfiyyətli materiallardan istifadə olunub. Sənədlər tam qaydasında, istəsəniz ipoteka ilə əldə edin, istəsəniz nəqd şəkildə əldə edin. Hər bir divarı qoşadaş, altı beton, üstü isə kəmər. Burada hamam sanitar qovşaq bütün aksesuarları ilə birlikdədir. Burada yataq otaqları. Evimizin qiyməti isə dəyərli YouTube izləyicilərimiz 125 min manatla satışa çıxıb. Təbii ki, real alıcılar olsa qiymətdə yaxşı da bir endirim olunacaq. Evin 300-400 metr məsafəliyindən Koroğlu şəhər daxili bütün marşrut xəttlərdə keçir. Hər bir otağın geniş pəncərəsi, polları da laminatdır. Bu qədər izlədiyiniz üçün təşəkkür edirəm. Kanalıma abunə olmağı, videolarımı bəyənməyi unutmayın. Göz haqqınızı halal edin.